Salam dəyərli şagirdlər, əziz abituriyentlər, xoş gördük sizləri. Bugün xüsusi bir görüşdəyik. 3 əjdaha kimi şagirdlərimlə qarşınızda olacağam. Deməli, ikisi Bakı Ali Neft Məktəbinin tələbəsidir, biri isə UNEK-in tələbəsidir. Deməli, bu şagirdlər riyaziyyatdan demək olar ki, maksimal balın ya maksimalını ya da elə ona yaxın bir balı götürüblər. Birazdan onlardan danışacağıq. Gəlin bir-bir tanış olaq şagirdlərlə ki, hara qəbul olublar, ballarını desinlər. Elə yanımda oturan Ayxan, salamla hamını. Salam hər kəsə. Mən Ayxan Əziz. Keçən il 596 bal ilə UNEK İnformasiya Texnologiyaları fakültəsinə daxil olmuşam. Bunda da əməyi Emin müəllimin böyükdür. Unutdum demək ki, bu şagirdlər mənim hədəf kursları Əhmədli filialının şagirdləridir. Yəni orada təhsil alıblar və onlara riyaziyyatı mən tədris eləmişəm. İndi az sonra riyaziyyat barəsində danışacağıq təbii ki. İlqar Vəliyev, buyur İlqar. Vəliyev İlqar 668 balla Bakı Ali Neft Məktəbinin Kimya Mühəndisliyi ixtisasına qəbul olmuşam. Hər kəsə salam, mən Kazımov İbrahim, 664 bal ilə Bakı Ali Neft Məktəbinin Neft-Qaz mühəndisliyinə qəbul olmuşam. Şagirdlər, belə deyək də, yüksək nəticələri ilə fərqlənirlər onsuz da. Sadəcə biz bugün biraz daha ətraflı, geniş desək, şagirdlərlə biraz müzakirə eləyəcəyik ki, bu nəticələri necə toplamısınız uşaqlar? Yəni məqsədimiz bundan ibarətdir ki, mənim həm digər şagirdlərim bu videonu izləyəcək. Əsas məqsəd yararlı olmaqda, mən düşünürəm ki, yararlı olacaq. Yəni məsələn, sual olaraq ilk sualı verim ki sizə. İlqar, sualın birinci sənə olsun. Deməli, İlqar, riyaziyyatı 100% yazmısan buraxılışdan. Buraxılışda 100% yazmısan və düşünürsən ki, bu 100% yazmaq üçün nələr eləmək lazımdır? Yəni, sistem bu 100%-ə gedən yoldan bizə danışa bilərsənmi? Bəli, ilk öncə riyaziyyatdan Emin müəllimin dediyi kimi buraxılışda 100% nəticə göstərmişəm və bu nəticəni göstərməndə Emin müəllimin rolu böyükdür. Bunun üçün sistemli və disiplinli şəkildə çalışmaq lazımdır. Buradan abituriyentlərə bir məsləhətim var ki, mümkün qədər elektron cihazlardan, yəni telefondan əsasda uzaq durmaq lazımdır və çalışın, çoxlu meditasiya edin, fokusunuzu gücləndirin. Deməli, eyni sualı biz elə İbrahimə verək. İbrahim də 654 bal, Bakı Ali Neft Məktəbinin tələbəsidir. Riyaziyyatdan neçə yazmısan buraxılışda? Riyaziyyatdan buraxılışda 97 bal toplamışam. Mən belə bir tövsiyə verə bilərdim ki, buraxılış dönəmində ən azından ən önəmli şey fundament qurmaqdır. Yəni, blok dönəmində daha çox bu fundamentin üzərinə bina tikilmişik kimi bir proses irəliləyir. Amma buraxılışda ən önəmli şey hər bir mövzunun ötürülmədən fundamentinin qoyulmağıdır. İlqardan fərqli olaraq mən deyərdim ki, elektronik cihazları kəsməkdənsə, istifadəsini dayandırmaqdansa, səmərəli şəkildə istifadə etməyi mən məsləhət görərdim. Məsələn, sizin qurduğunuz, o imtahan öncəsində qurduğunuz WhatsApp qrupu, hansı ki biz orada sınaqlar işləyirdik. Yəni, orada mən günümün bir neçə saatını oraya ayırırdım. Sınaqlar və yaxud bu blok dönəmində bizim qurduğumuz o isbat qrupu çox xeyirli idi. Mən deyərdim ki, daim yeni resursların tapılması və yaxud bu tapdığım resursların işlənilməsində elektron cihazla işlətmək problemi yoxdur. Amma ondan əlavə olaraq isə ən önəmli şey mən deyərdim ki, öyrənmə bacarığından da çox praktikadır. Mən şəxsən öyrəndiyim düsturların və yaxud öyrəndiyim deyək ki, sual tiplərinin 90%-ni praktika ilə, sınaqlarla öyrənmişəm. Nəinki qalan 10%-i sadəcə kitabda oxumaq olub. Mən deyə biləcəklərim bu qədərdir ki, qısacası çoxlu praktika və nəzəriyyənin möhkəm olması. Çox sağ ol İbrahim, geniş açıqlama verdin, başa düşdüm. Buradan da mən sənə onu deyim ki, məsələn, o sınaqlar qrupu var ki, hansı ki mənim şagirdləri yaratdım. Mən normalda onu sınaqlar qrupunu məsələn reklam edib, belə deyək də, üzə çıxardıb digər şagirdlərə də verə bilərəm. Amma sınaqlar qrupunu sırf öz şagirdlərimə üzərində qurmuşam ki, məqsəd nədir? Məqsəd odur ki, şagird sınağı işləsin, ən azından sınaqdan tanıyaq. Elə uşaq var ki, çox sakitdir də. Başa düşürsən, xarakter olaraq uşaq var ki, dəhşət sakitdir. Sınağı yazır. Mən elə bilirəm ki, uşaq bilmir. Məsələn, azlığa götürəndə yoxlamışam, götürmüşəm ki, görürəm ki, yaxşıdır. Amma məsələn, sınaq yazır, sınaqda görürəm ki, suala yanaşma tərzini, həlləri ilə istəyirəm deyə şəkillərinə baxıram. Suala yanaşma tərzindən başa düşürəm ki, bu uşağın nə qədər potensialı var, necə yazır. Ayrıca məsələn, ev tapşırıqlarını biz belə deyək ki, niyə yazılı olaraq mən istəyirəm? Çünki yazanda mən dəftərə baxanda bilirəm ki, artıq
Uşaq burada necə fikirləşir? Çox önəmlidir də, bax, müzakirə olur. Əslində müəllim də şagirddən öyrənir. Yəni təkcə belə deyək də, məsələn, eyni bir sualın həllinə axı riyaziyyatda bir sualın bir neçə yolu ola bilər. Məsələn, eyni bir sualın həllinə tutaq ki, ayrı-ayrı şagirdlər başqa metodlarla yanaşır. Bu çox gözəldir. Çox gözəldir. Sən demişkən telefondan istifadə də, indi bunu hamı da düzgün istifadə eləməyi bacarmır. Hamı da düzgün istifadə eləməyi bacarmır. Biraz yəni nisbidir də. Mən elə fikirləşirəm ki, məsələn, telefonu hamı üçün kəsmək yox, hansı ki o telefondan istifadə eləməyi bacarmayan şagirdlər üçün mütləq onları kəsmək lazımdır. Görürsən ki, bu uşaq bütün günü, məsələn, İlqarın tutaq ki, İlqarda Instagramı yoxdur, TikToku yoxdur. Yəni bu uşaq telefondan nə kimi istifadə eləyəcək? Və ya mən şagird tanıyıram ki, bütün günü PES oynayır telefonda. Bütün gün PES oynayır. Yəni bu nə vaxt ayıracaq dərsən? Baxıram ki, keçən gün hətta dəhşətə gəlmişəm. Sizə bir şey deyim. Bu Samsunglarda və Xiaomi'lərdə şey var da, bu sağlamlıq bölməsi var. Baxıram ora ki, 16 saat şagird 16 saat telefonla məşğul olub. Bunun tək 9 saat e-futbol idi. Tək 9 saat e-futbol. Yəni bu uşaq yatmayıb, belə çıxır ki, yəni gecə də, gündüz də ancaq futbol oynayır. Biabırçılıq. Yəni telefondan istifadə eləmək, bəli, belə deyək də, təyinatı üzrə çox yaxşı olar. Ayxan, sən neçə yazmısan buraxılışda riyaziyyatdan? Mən buraxılışdan 25 sualdan 24 düz yazmışam və o bir sual nə idi? O bir sual mən orada sualda soruşurdu ki, sahəni tapmalıyam. Mən orada perimetri tapmışdım və bu da diqqətsiz səhvi kimi gedir. Mən İbrahimin dediklərə tam razıyam. Əlavələr də etsək, əlavədə isə uşaqlar məsələn telefondan kənarlaşıb yalnız 10 saat, 15 saat dərs oxumalı deyil. Yəni mən özüm olaraq 10-15 saat dərs oxumurdum. Yalnız 3-4 saatımı ayırırdım. 3-4 saatımda ayıranda qıraqda ya mahnı olmalı idi, ya da kino olmalı idi. Mahnı və ya da kino olmayanda mən öz-özümə mahnı oxumağa başlayırdım və bu da fikrimi yayındırırdı biraz. Nə oxuyurdun o? Mahnını qara zurna qoyurdu. Həqiqətən mahnını çox oxuyurdum mən. Yox, elədir. Məsələn, kimlə aklınızda mən podkast çəkmişdim? Səkinə ilə. Ki o videonun altına gələcək yorumlara bir dənə baxsaq, uşaqların əksəriyyəti yazıb ki, mən arxaya film qoyuram, artıq testi işləməyə mənim marağım olur. Amma mən məsələn özümü təsəvvür eləyə bilmirəm elə. Mən də elə edim. Mən oyun videosu qoyurdum yandan. Əslində bir şəkildə yəni nəsə ola bilər, hətta nə bilim podcast ola bilər və yaxud adi bir bilənlər varsa parşödzan və s. qoyurdum. Əslində insan özündən də asılıdır. İnsan dəyişən bir şeydir. O musiqi sevdiyim yayındıra bilər və yaxud da eləyə bilməz. Yəni insan motivasiyasını ondan götürə bilər, ya bilməz. İnsan özündə asılıdır çox. Mənim fikrimcə bu əslində məsələn beyni çox ətraflı işləyən insanlarda beyni dayanmır deyə riyaziyyata fokuslanmır. Mahnı və ya da kino qoyanda beynimizin bir hissəsi mahnı və kinoya fokuslanır, bir hissəsi də riyaziyyata fokuslanır. Və bununla da məncə uşaqlar daha yaxşı yaza bilər, amma hamı üçün önərmirəm bunu. Çünki bəzi uşaqların beyni ilə bəzi uşaqların beyni bir deyil. Yəni bunu hamı bilir. Uşaqlar, bax müzakirəmiz qəşəng gedir. Deməli, indi sizə növbəti sualım belə olsun ki, İlqar, deməli, sən buraxılışdan 100% nəticə yazmısan. Blokdan neçə yazmısan? Blokdan 94 bal nəticə göstərmişəm, 94% daha doğrusu. Ümumi nəticə isə 150 bal üzərinə 141 bal oldu. İlqar, sənin sualın belədir ki, İlqar, bu blok üzrə sənin o balığı aparan nə olub? Birdən sənin yenidən hazırlaşmaq kimi bir imkanın olsaydı, yəni yenidən qayıtsaydın o dönəmə, blok üçün nələri eləyərdin, xüsusən nələrə diqqət eləyərdin? İlk öncə mən blokda balım əsasda isbatdan getdi. Bildiyimiz kimi isbat blok imtahanı 9 bal verir və bütün 9 balım da o isbat sualına görə getdi. Çünki mən artıq demək olar ki, buraxılış blok imtahanları arasındakı dövrdə heç ümumiyyətlə isbat işləmirdim, çox az sayda işləyirdim. Və bunun üzərinə onu deyə bilərəm ki, əgər ikinci bir şansım olsaydı, isbatın üstünə daha çox düşərdim. Və yaxud da ki, digər misal tipləri ilə paralel aparardım ki, daha çox praktik eləmiş olum. İbrahim, eyni sualı sənə də verim. Sən buraxılışdan 97% neçə yazmısan, 100%-dən, blokdan neçə yazmısan və sən nələr eləyərdin? Blokda da yenə 97%, yəni təqribən 145 bal civarı toplamışdım. Qayıtsaydım, toplama çıxma eləyərdim. Çünki ironik bir cavabdır bilirəm, amma
həm blokda, həm buraxılışda elədiyim səhv kompleks ədədlərdə hesablama zamanı toplama səhv eləməyim olub. Yəni birində toplama əməlini yerinə çıxma, digərində çıxma yerinə toplama eləmişdim. Onun xarici mən bu prosesdə belə deyim ki, istədiyim şəkildə irələtmişəm. Yəni bu prosesi hər bir mövzuya istədiyim qədər diqqətli ayıra bildim. Yəni həm birinci şans, həm də ikinci şansda istədiyim cürdə isbatları da düzgün yaza bildim. Yəni ümumiyyətlə bu prosesdə mənim belə deyək ki, peşman olduğum heç bir şey olmadı. Çünki tamamilə hazır girmişdim hər iki imtahanda və iki imtahanda çox rahat bir şəkildə yazdım. Bunun da əsas səbəbi o idi ki, işlədiyim sınaqların sayı o qədər çox idi ki, artıq işlədiyim həmin o blok və buraxılış imtahanının hər ikisi də mənim üçün sadəcə adi bir sınaq kimi gəldi və görmədiyim tip heç bir sual yox idi. Orada da düşünməkdən çox həmişə elədiyim bir əməli yerinə yetirirmişəm kimi o proses irəlilədi imtahan zamanı. Aydın, çox sağ ol İbrahim, ətraflı məlumat üçün. Eyni sualı həmçinin Ayxana da verək. Ayxan buraxılış imtahanında 25 sual üzərindən götürəndə 24 yazıb və blokda da 30 sualdan 29 yazıb. Ayxan, sən də bu yerdən qayıda bilsəydin, nələr eləyərdin? Mən yenidən qayıda bilsəydim, diqqətimi daha çox toplamağı seçərdim. Çünki orada elədiyim səhv diqqət səhvi idi. Absiz oxu ilə oradan da oxunu qatışdırmışdım və buna görə də məndə 5 bal getdi. Blokda deməli neçə bal idi toplam? 145. 145. Keçmişə qayıtsaydım, həndəsəyə daha çox vaxt ayırardım, nəinki cəbirdən. Deməli, əziz tələbələr, müzakirəmiz çox qəşəng davam edir. Sizə sonra növbəti sualım belə olsun ki, bu dəfə başlayaq bizim Ayxan tələbəmizdən. Deməli, Ayxan indiki abituriyentlərə tam olaraq məsələn 9-lar, 10-lar, həmçinin 11 bloka hazırlaşanlar da ola bilər. Əsasən 9-10-lar da belə deyək. Onlara tam olaraq bu sən yüksək nəticə yığmısan da, yüksək nəticəni göstərmək üçün onlara nə məsləhət görürsən? Mənim fikrimcə ilk öncə müəllim əsasdır. Müəllimi düzgün seçməlisiniz. Əgər müəllim fikrini uşağa çatdıra bilmirsə, deməli uşaq oradan necə nəyi öyrənəcək? Mən özümdən nəzərdə tutsaq, mənim müəllim seçimim çox möhtəşəm idi, belə deyim. Öz adıma danışıram, digərlərinin fikrini bilmirəm. Müəllim seçimim əla idi. 10-cu sinifdə mən Emin müəllimdən demək olar ki, çox şey öyrəndim və bununla da özümü çox inkişaf etdirdim. 10-cu sinifdə şagirdlərə önərim odur ki, 10-cu sinifdə çox oxumalısınız. Çünki 11-ci sinifdə buna vaxt qalmır. Vaxt qalır əslində, amma 10-cu sinifdəki kimi o dərəcədə dərinliyə düşə bilmirsiniz. Mən 10-cu sinifdə riyaziyyatın dərinliyinə kimi düşürdüm. Ancaq 11-ci sinifdə bunu gördüm ki, dərinliyinə düşməyə vaxt qalmır. Çünki mövzular sürətli gedir 10-cu sinifdən nəzərən. Həm də qabaqdan buraxılış gəlir, ingilis dili, Azərbaycan dili, əlavələr, hamısına vaxt çatdırmalıyıq. Riyaziyyat proqramının hələ yarısı qalır demək olar. Riyaziyyat proqramı hələ çatdırmaq olmur. Çox. Yəni proqramımız çoxdur da. Fikir ver, avqustdan başlayırıq biz dərsə, hə? Gəlib marta qədər o qədər əlavə salmaqla, yəni fikir verirsiniz də biz o qədər onlayn əlavə salırdıq, güclə çatdırırdıq proqramı. Düzdür, orada məsələn biz mövzular var ki, hə bu buraxılışa düşməz prinsipi ilə deyib düşməz bu şeyi keçməyək, o şeyi keçməyək, daha o da olmur da. İmtahana gedirsən, sənin nə gözlədiyin bir sürpriz. Sənin proqramda nə var, onlar hamısı keçirilməlidir deyə, özdə dərindən keçirilməlidir deyə. Çünki hər il imtahanlar görürsünüz də, yəni sürprizlə qarşılaşa bilirikmi? Bilirik. Məsələn, bu il elə cari ildə gördünüz də nə oldu? Ki, konkret olaraq kateqoriya iki yerə bölündü. Asan və çətin suallar. Yəni, asan və çətin suallar. İlk 18 sual çox asandır. Fikrimi cəmləşdirsəm, deyərəm ki, uşaqlar 10-cu sinifdə daha çox üstünə düşün, 11-ci sinifdə vaxt qalmır. İlqar, sən buraxılışdan 100% nəticə yazmısan və blokdan da möhtəşəm nəticən olub. İndi orada bir səhvi nəzərə almasaq, qəşəng nəticədir. Yəni, olduqca yüksək nəticədir. Eyni nəticəni göstərmək üçün bu cari ilin abituriyentlərinə də, yəni 9-10-cu sinif abituriyentlərə nə məsləhət görürsən? Abituriyentlərə ilk öncə bir neçə tövsiyəm olacaq. Bunlardan ilk öncəsi iradəli və disiplinli şəkildə oxumaqdır. İlk öncə hansı mövzu çətinlikləri varsa, hansı sual tiplərində çətinliklər çəkilirlərsə, onların üstünə daha çox düşməlidirlər. İkinci bir tövsiyəm isə özlərinə güclü baza yaratmaqlarıdır. Yəni baza yaratmağa da ən çox, yəni maksimum 10-cu sinifdə başlamaq lazımdır, ən gec.
Çünki 10-cu sinifdə artıq təşkil etdikdən sonra, yəni müəyyən bir baza formalaşır şagirddə və 11-ci sinifdə artıq həmin çətinliklərlə çox az şəkildə üzləşir. Və üçüncü tövsiyəmə gəldikdə isə müəllim seçimi. Ən əsası müəllim seçimində Ayxan vurğuladığı kimi. Və ikinci bir şansım olsa yenə deyərəm ki, riyaziyyat müəllimim yenə Emin müəllim olsun. Yəni ikinci bir şansım olsa. Yəni onu da qeyd edə bilərəm ki, şagirdlər həm disiplinli şəkildə oxumalı, həm özlərinə baza formalaşdırmalı, həm də müəllim seçimləri düzgün olmalıdır. Müəllimdə isə olan ən əsas xüsusiyyət metodikası və dərs keçmə bacarıqdır, əsası təcrübəsidir. Belə düşünürəm. Eyni sualı İbrahim həmçinin sənə də verək. Sənin də nəticən bildiyimiz kimi də göz önündədir. Riyaziyyat nəticən də möhtəşəmdir. Bu nəticəni toplamaq üçün bizim bu cari ilin abituriyentlərinə tam səmimi 2 məsləhət ver. 2 məsləhətdən biri öz oxuma stillərinə uyğun müəllim tapmaqlardır. Mən belə deyim, hətta 1-ci sinifdən 11-ci sinifə ki, mən həmişə oxumağı çox da sevməmişəm. Yəni nəzəri qismindən gedir söhbət. Mən daha çox necə deyim, bu fənlər arasında fizika ola bilər, kimya ola bilər, riyaziyyat ola bilər. Mən faktiki olaraq sual tiplərini mənə göstərən və sual tipləri üzərindən mənə bir şey izah edən və öyrədən müəllim tipi xoşuma gəlir. Necə ki, sizin elədiyiniz kimi. Və bundan başqa ikinci tövsiyə qısaca deyə bilərəm ki, praktikanı artırsınlar. Yəni bu din də, yəni bizim bu Dövlət İmtahan Mərkəzinin hazırladığı imtahanlarda biz bura bir elmi bir məqalə yazmaq üçün ya da bunun üçün hazırlaşmırıq. Burada bizim eləməli olduğumuz şey uyğun şəkildə hazırlaşır və uyğun şəkildə sual tiplərinə hazır olmaqdır. Yəni bəzi insanlar var, məsələn bizim qrup yoldaşımız Emin, məsələn sizin bizim sinif yoldaşımız idi. O şəxs riyaziyyatı həqiqətən sevirdi və riyaziyyat bacarığı da var idi. Amma o dimdə, yəni bizim bu abituriyent dönəminə daha çox əyləncə tipli, yəni riyaziyyat əyləncə tipli baxdığına görə o bir tek problemlər yaşayırdı. Mən deyərdim ki, düz riyaziyyat sevmək çox gözəl bir şeydir və mən də uşaqlığımdan bəri riyaziyyata marağım olub. Amma dimdə, yəni bu həlledici bu imtahanda bal yığmaq üçün əsas lazım olan şey hər tip suala hazır getməkdir. Yəni mən buraxılışda da, blokda da imtahana girdiyim anda ilk mən marağımı riyaziyyat çəkirdi, riyaziyyata baxırdım və sualları hər iki imtahanda da gördüm ki, tamamilə tanış olduğum suallardır. Və məsləhətdən də bu qədərdir. Yəni həm özlərinə uyğun bir müəllim seçsinlər və praktikanı artırsınlar. Çox sağ ol İbrahim. Təşəkkür. Uşaqlara başqa bir tövsiyə olaraq da, məsələn, düsturları öyrənəndə açılışları ilə öyrənsələr daha tez yadda qalar. Nəinki sadə düsturları öyrənmək. Çünki bu 10-cu sinifdə öyrənsəz daha yaxşıdır. 11-ci sinifdə axırlarda sadə düsturları öyrənəndə olar. Çünki o vaxt azdır. Amma 10-cu sinifdə istəsəz düsturların açılışla öyrənin. Çünki ağlınızda daha çox qalar. Nəinki sadə düstur öyrənsəz. Həm də birdən ağlınızdan çıxsa imtahan zamanı siz həmin açılışı bildiyinizdən açıb çıxada bilərsiniz düsturu. O da bayaq İlqar deyirdi, yoxsa kim deyirdi? Sinus 3 alfanı məsələn. Yolda gəldi mən demişdim onu. Bəli. Onu niyə əzbərləyəsən? Ya bunu yəni əzbərləyəsən düstur öyrənmək hazırlıqlı olmaq, amma çıxarılışla bilsən, sən istədiyin vaxt onu deyə bilərsən, çıxara bilərsən. Çıxarış olmalıdır. Həm başa düşməyin üçün, həm yadda saxlamağın üçün, nə bilim, ümumiyyətlə çıxarışla öyrənmək çox yaxşıdır. Amma indi burada da şagird önəmlidir də, yəni o şagirddən asılıdır. Yəni şagird faktoru çox önəmlidir. Belə deyək də, şagirddən asılıdır. Elə şagird var ki, çıxarılış deyəndə, isbat deyirsən ki, gəl isbat edək bunu. Orada şagird elə bil ki, o söndürdü şortiki. Daha qulaq asmış. Yəni nəzəriyyə hissəsi biraz zəif olanda bağlı. Bəli. Məsələn, mən əzbərçilik zəif olan birisi olmuşam həmişədir. Məsələn, mən trigonometriya ilə bir də həndəsəni belə deyək də, üç ölçülü həndəsə qismində. Orada olan bir çox düsturu özüm çıxarmağı öyrənmişdim. Belə bir şey də var ki, düsturları özümüz çıxarmağı öyrənəndən sonra yəni hər hansı bir şey ki, ağlımızda qalır. Əzbərləməsən. Çünki mən də özümdən nümunə göstərəm. Mən hər bir qaydanı və düsturu sual nümunələri ilə yadına saxlayan biriyəm və bu düsturları bir sual kimi ağlımızda, həmsə mən bu düsturu buradan açdım və buradan aldım məntiqinə gətirdiyimiz zaman bu zaman rahatlıqla yadda saxlamaq olur və həmçinin İlqarın dediyi kimi, yəni hər hansı bir düstur yadımızdan çıxdığı zaman özümüzdən qəlbəsi olan düstur kəşf etmək mümkündür imtahan anında. Növbəti sualımız belə olsun ki, daha doğrusu müzakirəyə açıq olsun. Deməli, imtahanda vaxt bölgüsünün idarə olunması. İbrahim, bu səndə necə oldu? İmtahanda vaxt bölgüsünü necə idarə elədin? Mən şəxsən vaxt bölgüsündən əvvəl hansı fəndən başlamaq yəni məsələsində danışmaq istəyirəm. Mən abituriyentlərə deyərdim ki, ən rahat olduqları fəndən başlasınlar.
Çünki çətin məsələn bir çox şagird var, məsələn birinci qrupdan gedirəm. Yəni bizim Azərbaycan dilimiz zəif idi nisbətən digər fənlərə baxanda. Əgər əmin olmadığımız fəndən başladığımız zaman psixoloji olaraq ki o narahatçılıq yaşayırıq. Yəni etiraf edeyim, məsələn mənim Azərbaycan dilində o qədər də yaxşı deyil idim. Və mən yığdığım nəticə ilə şükür edirəm ki, hələ bu qədər də yığa bilmişəm. Ona görə mən ən birinci riyaziyyatdan başladım. Yəni bölgü ondan buraxılışda məsələn bölgü elə aparılmalıdır ki, mən deyərdim ki, riyaziyyat güclü olandan gedir söhbət. Riyaziyyatdan başlasınlar, tamamilə əmin olsunlar və daha sonra isə ikinci hansı fəndən rahatlıqla davam etsinlər. Şəxsən mən bir yarım saat riyaziyyata, bir 20 dəqiqə ingilis dilinə və bir saatda bir Azərbaycan dili xərclədim və qalan müddətdə də sualların tərsinə baxdım və kodlaşdırmaya vaxt sərf elədim. Amma söhbət əgər çətin sualların ötürülməyinə gəlir, mən tamamilə ötürülməyin tərəfdarıyam. Buna ən yaxşı nümunə mən birinci şansda blok imtahanında isbat sualını göstərə bilərəm. Belə ki, isbat sualına mən bir müddət baxdım və gördüm ki, heç bir ideya ağlıma gəlmir. Ötürdüm və riyaziyyatdan sonra birinci kimya fənninə keçiş elədim. Fizikanı yazmışdım çünki həmin zaman. Təxminən həmin müddətdə, belə deyim də, müddəti aldım, orada nə qədər vaxt xərcləyəcəyimi düşünəndə, həmin zaman ərzində bir 7-8 dənə mən kimya sualı həll elədim. Və sonradan yenidən bütün sualları yazdım, kimya da həll oldu. Bir dəfə də fizikaya göz gəzdirdikdən sonra axırı qaldı riyaziyyatda 2 sualım qalmışdı, yanlış xatırlamırsam, bir də isbat sualı idi. Ondan öncə keçdim, o sualın həllini xatırlamışdım. O sualı etdim və ən sonunda qalmışdı isbat sualı və o sualda artıq beynim təmizləndiyi üçün, digər fənlər işlədiyim üçün bir anda çəkdiyim bir xətt sayəsində yanlış xatırlamırsam perpendikulyar xətt çəkmişdim və yaxud vətəri diametri sökülən bucağa gətirmişdim. Və asanlıqla da sualı həll elədim. Yəni mən burada onu demək istəyirəm ki, çətin sualda zaten onu yazanma səbəbiniz çox vaxt həmin anda həllin ağla gəlməməyidir. Yəni başqa fənlərə ya da başqa suallara diqqət yönəldirək, yəni ağlınızı bir miqdar boşaldıb yenidən həmin suala qayıtmaq ən yaxşı üsuldur. Çünki 5 balın hesabına bəzən insan 10, 15 və 20 balda itirə bilir. Yəni buna görə ən yaxşı üsul sual dəyişdirmək həmin anda. Doğru, çox sağ ol İbrahim. Eyni sual təkrar edə bilərəm uşaqlar istəsəz. Vaxt bölgüsünün idarə olunması da əsas məsələ sualımız və səndə necə oldu? Yəni səndə necə oldu? Sualı verim, İlqara verim sualı. İlqar, səndə vaxt bölgüsünü necə idarə elədin? Ümumi biraz danış. İlk öncə hansı fən mənim üçün rahat edirsə, imtahanda o fəndən işləməyə başladım və bu da təbii ki, riyaziyyat idi imtahanda. Riyaziyyata başladıqda artıq çətin bir sualla üzləşdikdə həmin o sualı ötürürdüm və digər sualların həllinə keçirdim. Onları bitirdikdən sonra qayıdırdım. Amma bir fənni qurtarmamış digər fənnə keçmirdim. Yəni elə bir xasiyyətim yox idi. Bütün sualları bitirdikdən sonra artıq sırf qalan o 1 və yaxud da 2 sualla, hansı ki üzləşmişdim onlarla daha öncə, onlara fokuslanırdım və nə qədər vaxt aparırsın onların üstünə düşürdüm. Daha sonra digər fənlərə keçirdim. Və burada da onu deyə bilərəm ki, artıq sual tiplərini daha çox gördükcə artıq bizə daha rahat gəlməyə başlayır imtahan. Yəni burada artıq stresi də idarə etmək daha önəmlidir. Aydındır İlqar, çox sağ ol. Eyni sual həmçinin Ayxan səndə də vaxt bölgüsü necə olub? Biraz məlumat ver və məsləhət. Mən İbrahimlə İlqarın əksinə belə bir şey deyə bilərəm ki, biz imtahana girən kimi birbaşa listeninglə qarşılaşırıq və ingilis dilindən başlamağı tövsiyə edirəm. İngilis dilinin nəinki o biri fənlərdən çox qat-qat asan olur. İngilis dilini yazınız bitirdiniz, sonra az dilinə məncə qətiyyən keçmək lazım deyil. Birbaşa riyaziyyata keçmək lazımdır. Az dilindən asan düşür riyaziyyat. Riyaziyyata mən şəxsən özüm yazanda diqqət sərf eləyə biləcəyim sualları axıra saxlayırdım həmişə. Məsələn, 71-ci sualdır. 71-ci sualı yaza bilmədim. Onu keçdim birbaşa. Suala biraz diqqətlə baxıram ki, ağlıma nə gələ bilər. Ağlıma heç bir şey gəlməsə, o sualı buraxıram. Keçirəm o biri suallara. O biri sualları həll etdim. Sonra axırda bir dəfə də qayıdıb riyaziyyata baxanda o sualın həlli istər-istəməz insanın ağlına gəlir. Riyaziyyata bitirdin və yaxud da sualların qalıb. Sualların qalıb qoyun qalsın, sonra keçin az dilinə. Az dilin mətnlərini yazmaya başlayın. Az dilin qrammatikasını yazın. Qrammatikasını yazandan sonra mətninə keçin. Mətnləri keçəndən sonra da mətnlər əgər bəzi açıqları yaza bilmədiniz, yenə də həminki metodla sualları buraxın. Keçin bu səfər riyaziyyata. Bu səfər riyaziyyata. Riyaziyyatı bitirməyə çalışın. Riyaziyyat da bitirdiniz, keçin yenidən az dilinə. Çünki az dili ən çox vaxt aparandır. Az dilində belə deyim, insan
beyni çox yorulur. Özümüzdən cümlələr qurmalıyıq və yaxud da mətndən cümlələr tapmalıyıq. Riyaziyyatda isə konkretdir. Birbaşa misalı həll eləməlisən və salam. Az dilində isə bu bizim məntiqi təfəkkürümüzdən asılıdır. Bəli. Həm də yaradıcı təfəkkür. Krukum oxumuşam. Krukumda deməli biz bilirsiniz də müəllimlər işə qəbul prosesində Krukumdan və ixtisasdan verir. Krukumda bax bu təfəkkürün növlərini ayırırlar. Hansı ki özündən söz yazmalısan ha. Bəlkə də məntiqi təfəkkürdür, o düz deyirsən, amma mən elə bilirəm yaradıcı təfəkkür kimi yaranır. Mənim fikrimcə mənim məntiqidir, çünki mən məntiqdən istifadə edirəm. Fikrimi cəmləşdirsəm, deyə bilərəm ki, uşaqlara birinci ingilis dili listening olur onsuz, sonra ingilis dilinin qrammatikası, sonra reading, sonra Azərbaycan dilinin qrammatikası, sonra riyaziyyat, sonra az dilin mətnləri. Yəni az dilindən başlamağı tövsiyə eləmirəm. Çünki az dilin mətnləri çətin düşə bilər və bu da sizin istər-istəməz insan psixologiyasına təsir edə bilər ki, yaza bilməyəcəm. Bu qədər. Ya məncə də imtahanın ən narahat qismi Azərbaycan dilidir mətnlər. Çünki belə deyim, illərdir biz digər illərin də blok və buraxılışlarını işləmişik və belə deyə bilərəm ki, bütün bu 5 fən içində hər il tamamilə fərqli düşən tək fən Azərbaycan dilidir. Yəni riyaziyyat məsələn biz Emin müəllimimizi işlətmişdik də bütün illərin blok və buraxılışlarını təqribən eyni çərçivədə düşür. Yəni biraz çətin, biraz asan, biraz fərqli sual tipləri ola bilər, yeni bir şey çox nadirən əlavə olunur. Amma Azərbaycan dili tamamilə bəxt, yəni tamamilə qədərdir orada ki, bəzən mətni asan düşür, bəzən mətnin qapalısı çətin, açığı asan, qrammatika çətin, mətn asan. Yəni ona görə deyərdim ki, yəni eyni Ayxan dediyi cür, yəni bu üsulla istifadə edə bilərsiniz ki, garantiya almaq üçün. Çünki yəni dediyim kimi bu dilçilik və yaxud bir riyaziyyat araşdırması aparmırıq biz o imtahanda. Orada əsas söhbət nə qədər çox bal qopara bilməyimizdir. Yəni buna görə ən düzgün söhbət strategiya qurmaqdır məncə imtahanda ki, hardan ən çox balı əldə edə bilərəm. Yoldaşlarımın fikrinə qatılaraq onu da bildirmək istəyirəm. Onların fikrinə qatılıram və onu bildirmək istəyirəm ki, ilk öncə mətnlərlə başlamaq tövsiyə olunmur. Baxmayaraq ki, mətnlər 300 baldan 75 bal təşkil eləyir buraxılış imtahanlarında. Çünki mətnləri işlədikdən sonra artıq insanın psixoloji və ya mental vəziyyətindən asılı olaraq artıq yəni insan çöküş yaşaya bilər və digər fənlərə artıq öz fokusunu verə bilməz və buna görə də hansı fənləri rahat hiss edirlərsə, yəni Azərbaycan dili xaric olmaqla, ingilis dili ya da riyaziyyatdan başlamaqlar tövsiyə olunur. Yəni ingilislə bildiyimiz kimi dinləməklə başlayır imtahan. Dinləmədən sonra qrammatika reading eləsin. Heç Azərbaycan qrammatikasına keçməsə də olar. Yəni riyaziyyatı eləsin, bir fənni tam bitirsin, sonra ən sonda qalan bir fəndə fokuslansın. Beləliklə stressi də özü idarə eləmiş olur. Doğrudur uşaqlar. Sizin fikirləriniz hər biri dəyərlidir. Hər biri belə deyək də real təcrübə yaşamısınız da, bu sahədə təcrübə yaşamısınız və biz də sizin fikirlərinizə qatılırıq həmçinin. Doğru deyirsiniz, vaxt bölgüsünü bölmək və strategiyalı olmaq çox önəmlidir. İlqara növbəti sualımız belə olsun ki, elə eyni sualı sizlərə də verəcəm. İlqar, riyaziyyat adından söhbət 11-ci sinifdən gedir, 11-ci sinifdən danış. Riyaziyyat adından sən hər gün məşğul olurdun, yoxsa yalnız belə deyək də hazırlıq günləri məşğul olurdun bir gün öncəsi yəni hazırlığa? Məsələn, sabah hazırlıqda bu gün məşğul oluram. Əslində mən hər şeyi, yəni xasiyyətim idi bir səhətdən, yəni hər şeyi axırıncı günə saxlayırdım çox vaxt. Amma tapşırığın artıq intensivliyindən də çox şey asılı olurdu və buna görə də artıq günlərə bölürdüm bəzən. Əsaslı imtahana çox az qaldıqda artıq üstünə düşürdüm, əlavə testlər də işləyirdim. Amma belə yəni çox situasiyada axırıncı günə daha çox saxlayırdım. Çünki elə daha çox adrenalin yüklənmiş olur, artıq daha çox məsuliyyət hiss olunur. Amma belə çox vaxt qalanda yəni günlərə bölüb işlədikcə yəni adam rahat edir. Rahat. Valla müəllim olsa bizim sistemdə 4-cü, 6-cı gün hazırlıq var idi. Bazar günü sınağa gəlirdik, 3-cü gün evə sınaq atırdınız. Arada bir imtahan yaxın 5-ci gün. Yəni hər gün hazırlıqda onlayn sınaqlar. Yəni bizim məcburiyyətdən elə olur, amma hər gün məncə işləməyin də adı yoxdur. Mən əgər sualı mən cavablandırsam, mən belə deyərdim ki, hər gün yox, amma həftədə ən az 3 ya da 4 dəfə riyaziyyat məşğul olunmalı. Çünki tez-tez işlənmədiyi zaman birinci sual tiplərini çatdırmaq qeyri-mümkündür. Sizin də dediyiniz kimi, yəni saydığım kimi də bazar günləri əlavə sınaqlar üçün gəlirdik. Həm sizin fərdi, həm də kurs tələbələri olacaq.
4-cü, 6-cı gündən riyaziyyat hazırlığımız kursda zaten. Bizdə zaten bu şəkildə hər gün demək olar ki, Demək olar hər gün riyaziyyat var. Bəli. Yəni bundan da dediyim kimi də həm proqramı çatdırmaq üçün, həm də paslanmaq üçün mənə həftədə ən az bir 3 ya da 4 dəfə riyaziyyatla məşğul olunmalıdır. Bu hər bir fənnə aiddir ümumiyyətlə. Mütləq olmalıdır. Bilirsən niyə? Çünki riyaziyyat sən demişkən və fikrə qatılıram da, tamamilə doğru deyirsən ki, o sual tiplərini çatdırmanın başqa cür necə yolu var? Yəni ancaq çoxlu işləyəsən. Adicə məsələn 2 ay bundan qabaq sual işləmirsən, indi yadından çıxır. Demək, unuduruq da, biz insan olaraq unuda bilirik də. Müvəqqəti yaddaşda nə saxlamışıqsa unuda bilirik. Ayxan, eyni suala sən cavab verə bilərsən, Ayxan, buyur. Mən deyərdim ki, həftədə hazırlıq günlərində hazırlaşırdım mən həmişə. Hazırlıq günorta idi. Günün özündə. Hazırlıq günorta idi. Mən də səhər durub riyaziyyatı hazırlayırdım. Digər fənlərim də var idi, amma birinci həmişə riyaziyyatı yazırdım ki, bilirdim ki, riyaziyyatı yazmasam qalacaq. Çünki biraz yaxşı bildiyim fən riyaziyyatı idi. Özümə inanırdım ki, riyaziyyatı yaza bilərəm də. Sonra deyəcəkdim ki, yazmayım, nə olacaq? Əslində bunu eləmək çox böyük bir səhvdir. Yəni hansı dərsi nə qədər bilirsinizsə bilin, yəni onu işləməsəz bir dəfə, buraxılışda gələcək, o sizə düşəcək, sizin ağlınızda olmayacaq bir fikir, çünki siz bunu işləməmisiniz. Və yaxud da olsa belə sizə hardasa buraxılışda və yaxud da blokda saxlayacaq o həmin sual. Yəni onlara tövsiyəm odur ki, bildiyiniz sualı, bildiyiniz dərsi belə deyim, bildiyiniz dərsi üstünə düşün. Çünki nə qədər bilsəz belə, həmin dərsdə hansısa bir pik nöqtə ola bilər ki, siz onu bilmirsiniz. Yəni mən özümdən misal göstərsəm desəm ki, mən buraxılışa yaxın bir dəfə OTK sınavına getdim. Yəni nə hikmətsə 205 bal yığdım. 205 baldan da 25-i yenə riyaziyyat idi. 25 deməyə 24 idi. 25-də 25 yazdım, riyaziyyat idi. Digər fənlərdə bərbad idim. Yəni mən o imtahanda təsadüfən deyim 3 həftə qalmışdı və ya da 2 həftə qalmışdı. İngilis dilini oturdum, oxudum bütün kitabı. Sonra keçdim riyaziyyata. Müəllimə dedim ki, müəllimə test kitabları atan. Mən həmin test kitablarından hər gün 3 dənə mən amma dərs olaraq, mövzu olaraq işləyirdim. Yəni belə deyim, bütövləşdirilmiş bir test kimi işləmirdim. Yəni 25 sual işləmirdim. Hansısa bir mövzunu, məsələn 50 sual var, 50-sini də işləyirdim. Asan, çətin, fərqi yoxdur. Yəni bəzi yaxşı oxuyan tələbələr çətinin üzərinə düşür. Ancaq elə olur ki, gəlirlər imtahanda elə asan sual olur ki, özümdən misal deyim. Elə asan suallar olur ki, gəlir onları səhv yazırlar. Yəni ona görə də üstündə çox düşünürlər, hansı mövzunu bilsələr belə. Ayxan, çox sağ ol məlumat üçün, yəni suala cavab verdiyin üçün. Əziz tələbələr, sizlərə təşəkkür edirəm. Bugün gəlmisiniz, dəvətimi qəbul elədiniz. Həm də ki, gəldiniz, müəllimi görmüş oldunuz. Məncə sizə də xoş oldu, mənə də xoş oldu sizi görmək. İnşallah ki, sizə bundan sonraki təhsil həyatınızda bol-bol uğur arzulayıram. Ki, mən inanıram ki, sizin nəticələriniz bundan da gözəl olacaq. Bu hələ bir başlanğıc idi sizin üçün. İnşallah ki, həm universitet dönəmində, həm iş həyatında yüksək nailiyyətlər əldə edəcəksiniz. Və mən də bunlara baxıb ancaq fəxr edə bilərəm, qürurlana bilərəm. Bir müəllimin istəyi, yəni şagirdin nə qədər yüksək zirvəyə görsəm, inan ki, o müəllim üçün əgər əsl söhbət, əsl vicdanı olan müəllimdən gedirsə, o müəllim üçün yəni ondan daha dəyərli bir hiss ola bilməz. Çox yaxşı bir hissdir. Məsələn, biz şagirdlərimizdən görəndə ki, bir şagird bitirib, yaxşı bir vəzifədə işləyir və ya özünə yaxşı bir iş qurub və s. və ilə axır. Bu çox sevindirici bir haldır. Mən inanıram ki, bunu da sizdən də gözləyirəm. Gözləntilərim yüksəkdir. İnşallah ki, bu gözləntiləri tam doğruldacaqsınız. Sizə uğurlar. Təşəkkür edirəm bir daha.